Hər kəsə salam, mən Cavid kanalıma xoş gəlmişsiniz. Bugün sizlərlə yeni videomla qarşınızdayam. Dostlar, 2 dənə yeni demişdim ki, bir dənə hoji balıq videosunu darındacam. Ancaq bugün o deyil, bugün sizlərə çox önəmli məlumat vermək istəyirəm. Hoji balıq gələcək, səbirli olun. Hətta mən girməmişəm heç 2 gündür, mənim kassamda oldu. Nəysə, narahat olmayın, o videonu atacam. Amma çox önəmli olduğunu düşündüyüm bir şey haqda danışacam. Dostlar, davam edirik. Mən bilirsiniz ki, həmişə sizin yaxşı qazancı əldə etməyiniz üçün çalışıram. Və bir şey demək istəyirəm. İlk öncə başlayaq. Dostlar, tanıtdığım Free Bitcoin Currency saytı. Bilirsiniz ki, işləmir. Niyə işləmir? Bilənləriniz olmaya da bilər. Deyir ki, 16 Ocaqdan, yəni 16 Ocaqdan yanvarədə Şubatın başına qədər, yəni fevralın, yəni 16 Ocaq 16 yanvardan fevralın hardasa 1-2-si üçünə qədər xidmət verməyəcəklər. Qazancınızı deyir geri çəkə bilərsiniz. Mən çəkmişəm qazancımı. Mən çəkilə vuraq göstərim. Deyir PayPal-da ödəmə almırıq. Şirkət bizə kömək eləmir. Elə-elə şeylər danışır. Ən axırıncı 10 tamirdə 85 dogen var idi. Onu çəkdim dostlar. Dünən, yəni gördüyünüz kimi 16-sı 01-2019, 06-52 gecədir. Bu sərfəzdən deyil. Dostlar, gördüyünüz kimi buradan dəhşətli dərəcədə ödəmə almışıq. Və səbr edib bu 15-16-17 günü, hətta 20 deyim günü gözləyəcəm. Çünki yaxşı saytdır, yaxşı gəlirlər əldə etdiyimiz saytdır. İnşallah bağlanmaz deyirəm. CT Vault onun eynisidir bildiyiniz kimi. Bunlar yaxşı qazandıranlardır. Bu ikisi də Allaha qurban olun, inşallah yaxşı olar açılar, amma bu ikisi də açılmadı. Çəkilə-girək, mən buradan bir dəfə ödəmə almışam, bir dəfə. Onu da ödəyiblər. 6 doca gördüyünüz kimi buradan da çəkdim. Dünən aldım. Biraz yığıb çəkmək istəyirəm. Burada 3 ödəmə yöntəmi var. BTC, Ethereum, Doge. Mən 6 Doge kimi Doge ilə çəkdim. Amma gözəl xəbərimiz nədir? Vox fasit işləyir. Yəni az qazandıran istəyir, işləyir. Bitcoin Kliks-də 100 token verir sadəcə. O da bizə lazım deyil. Onda CL Vol qismi yoxdur Bitcoin Kliks-də. Sadəcə BTC-dən qazana bilirsiniz. Yəni Bitcoin Kliks lazım deyil bizə. Vox fasit yaxşıdır. Buradan qazançlarımızı əldə edin. Hələlik burayla işləyəcək. Doge Faucet haqqında super bir məlumat verəcəm sizə. Bildiyiniz kimi bunu Faucet kimi tanıtmışdım dostlar. Buradan nağdı, rozunu 55 doge çəkdik. Necə çəkdik? Balansımda çəkilmələrimə burada girib baxarıq. Varsa əgər ayda reklamlar imkan versək. Reklamlar deyir ki, biz reklamlarla varıq deyir. Keçən dəfə reklam əngəlləyicini qoşduğumda elə bir bildirim gəlmişdi. Onun üçün də deyir, siz xidmət göstərə bilmirəm. Mən də bağlamışdım reklamın qarşısını alan proqramı. Bax, claim vurduğumuzda verdi 28.28. Bir dənə təzələmə bıraq. Burada görünüşüm gəldi. Dostlar, 4 saatda bir bu qədər miqdar verən bir saytdır bu. 4 saatda bir. Amma mən hər dəfə bura girirdim deyə, yəni aktiv kullanıcı olurdum. Mənə belə bir e-posta gəldi. Mən axşam həqiqətən şoka düşdüm. Baxdım ki, 54.97, yəni 55 doge var. Baxdım ki, mənə deyirdi, çəkiliş yarışmasındakı pozisiyonunuz üçün sizi təbrik ediyoruz. 8-ci səviyyəyə ulaşdınız və 51.6 doge ödülünü qazandınız. Dostlar, mənim çəkilişdən xəbərim yoxdur. Özü sadəcə yığdığı rüvətlərlə, loteriya ilə özü çəkilişdən özü qazanır. Onu demək istəyirəm. Həqiqətən əla saytdır. Sizinlə bəlkə birdən şansınıza düşdü və belə qazandınız. Yəni, yatırımsız qazancı da ən gözəl qazancılardan biridir. Həqiqətən buradan əvvəl 5-6 dəfə 2-3 doge çəkdiyim olur. Axşam çəkmək istəyəndə gördüm ki, 55 doge var, şok olmuşdum. Həqiqətən əla saytdır. Sağ ol, Doge Faucet. Doge Plus haqda danışmaq istəyirəm. Orada da 2 saatlıq bonusu almaq üçün sizlərə əminə ayda getdi. Doge Plus-dan çıxdıq çarxı. Doge Plus-dan çıxdım. Dostlar, burada 2 saat boyunca bonus var. Görən qəbul edər 10.25-i. Qəbul etmədi.
Tezden bir kod yaza. Daha doğrusu teze koda. Bura bastığınızda kod aldık bildiğiniz için dostlar. Link sharing adında sefer. Bakın benim Kaspersky'nin bunu sevirəm. Yani buradaki pis görüntülerin çıxmasına şərait yaratmır, koymur çıxsın. Buradan çıxırıq 13.97 gördüğünüz kimi pinallıq. Belə bastığınızda da burada da gəlir gördüğünüz kimi 13.97. Bura yazdığımızda bizə 13.97 bizə 1.30 neçə 35 doge verdi. 2 saatdan bir bunu girin götürün. Doge plus artı 95. Yəni 100 dolar insanlara paylayıbdır. Yaxşı qazandırır. 4 MHz sürətim var. Yaxşı qazandırır. 3 hələlik burada böyümək lazımdır. Çünki uzun sistemdir. Uzun müddətli sistemə var. Baxıram mən buna rus saytı olduğu üçün. Dostlar, free bitcoin buradan yaxında ödəmə kanalına atacağam. 890 satoshi gündə 1-2 dəfə girirəm. Burada dostlar özünüzü geliştirin və daha çox satoshi alın. Mən çalışacağım gündə girəm tez-tez. Burada free bitcoin deyini formada görünüz kimi bu gün eləmişəm. Bu çəkilişimizi bunu göstərdim. Dostlar, səbirli olun. Takipdə qalın. Əla saytlar tanıtacağım. Hoca Balıq'dan əlavə 2-3 tane de saytımız var. Yatırımsız kazan saytımız var. Eynən ST Vol kimi Bitcoin kazandıran saytımız var. Səbirli olun, gözləmədə qalın. Ən gözəl kazançlar sizi göstərir. Aşağıdan abone olarsanız mən daha da həvəsləndirərsiniz. Like atarsanız videoya daha həvəsli olaram deyirəm sizlere dostlar. Və bildirimləri açarsanız videolarımızdan vaxtı-vaxtında xəbərdar olacaqsınız. Aşağıda rəng isminden nə sualınız olsa mənə ulaşmaq istəsəniz də açıqlama qisminə gmailim var. Ona baxa yaza bilərsiniz. Mənə yazan bir dostuma əlaqə saxlayacağım indi yorumların altında. Sağ olun, salamat qalın. Videolarımızı bəyənməyi, abunə olmağı unutmayın deyirəm. Takipdə qalın.